Deyirəm kəndinin tarixi haqqında çox istəmişəm dəqiq məlumatlar alın. Lakin mənə verilən məlumata görə bu gedir çıxır Babək devrinə. Bu ramilərə. Bu ramilərin bu devirdə, bura, bu İrandan bura gələn vaxtlarda ne xurramilər, yəni bunlar cüya tabi olmaq istəməyiblər. Onlara, bunlara da Bağat Mehrəm adı ilə həmən gündən başlayıb, yavaş-yavaş ne xurramilər, Mehrəm kəndini başlayıblar işlətməyə dillərdə. O adla gəlib çıxıb indi. Ondan sonra bu, məndə elə bir məlumat yoxdur. Heç şirkətdə də yoxdur bu məlumat. Heç bir şey tapa bilməyəcəksən də. Ancaq belə bir qısqısa bir şey eşitmişəm. Lakin böyük kənddə çoxdan qədimdir. Elə yenə baxma, çox qədimdir. Görkəmli adamlar olubdur bunun. Dindar kənd olub özü də həmişə. Bu, Allaha yaxındırlar. Hamısı əhalinin. Başqa millət zat yoxdur burada. Sizin adınızın mənası nədir? Nov təzə deməkdir. Rus gün deməkdir. Əlinin təzə günü. Nov, deyəcəyim deyim, Rus dilindədir. Rus da Fars dilindədir. Nov Rus, təzə gün. Bəs qədimdə tarixdə kimlərin adı olub Novruz Əli? Qədimdə mənim əmim olubdur. Atamın qardaşı, əmmə adı Novruz Əli olubdur. O vəfat edəndən sonra mənim adımı o kişinin adını yerinə qoyublar. Bəs Cəlil Məmmədquluzadənin qəhrəmanlarından biri olub bax Novruz Əli. O devrədə həmən Novruz Əli xırda olubdur. Mən görməmişəm o Novruz Əlini. 39-cu Cəlil Məmmədquluzadə təxminən 36-da da kim burada olubdur. İnanmıram ki, həmin qəhrəmanlardan o olu elə, ancaq o olu. Başqa Novruz Əli çox olub, Mehrəmdə indi də Novruz Əli çoxdur. Məşhur adam. Məşhur adam deyirlər, amma var da uşaqlardan onların adları zadı var. Yəni adın özü məşhurdur. Adın özü məşhurdur, hə. Adın özü məşhurdur. Mehrəm kəndini nə qədər çox istəyirsiniz? Çox, çox istəyirəm. Buradan adan olmuşam. Özü də mənim qohumlarla ən möhtəbəri, Mehrəmdə kimə desəz onu deyəcək, hansına da sual verin. Hacı Mehdi Mehdiyev olubdur burada. Çox məşhur adam olubdur. Qutarıb, o təxminən keçən əsrlərdə, bu əsrin 1900-cü əvvəllərinə təsadüf eləyir. O adam Nəcəfil Əşrəfdə, İraq şəhərində. Dini universitet qutarıbdır. Özü də çox güclü alim olub. Çox güclü xeyirxah adam olub bu kənddə. Ona görə də indi də onun adına məscid var, Hacı Mehdi adına. İndi də onun adı gələndə Mehrəmdə hamı o dindirəsiz deyəcək ki, hə, Hacı Mehdi olub belə bir şəxsiyyət. Özü də onu çağırıb Maarif komissarlığına o devirdə Sovet hökumətinin 36-32-ci gələndə, 30-da, 27-də də olsa başlanmış daha. Siz gəlin Maarif komissarlığına, komissarlıq o vaxt bilirsiniz də siz onları, nazirlik deməkdir, Maarif komissarı. Ona deyirlər ki, sən gəl metodici işlə, bunu dindirirlər o yan bu yana, tezizad da belə, görür ki, əncəlli deyib, bunu tutacaqlar. Müraciət edir xalqaza da, böylərə deyir, siz imkan verin, mənim bu qəbrim İmamzadada qoyulansın. Getmə, aparmayın başqa ilə, görür aparacaqlar bunu. Deyir, onda get razılıq ver, get Maarif komissarlığına işə, gir işə, müəllim ol. Metodist o da, müəllim olma. Amma bir şey ki, əmmamağa çıxadı, papaq qoyasın yerinə. Bir də az çox fikrində də dini təbliğata yer verməyəsən danışıqlarında, dinində, məruzələrində. Bu, buna heç nə həm deyil, nə yox deyil işləyimə görə, məktub da gəlir bunun dalınca. Əhalinin deyişi, ağsaqqalların deyişi, o vaxt böyüklərin deyişidir, gəlir, görür ki, bundan əl çəkməyəcəklər. Bu da o yerə, deyir, mən öz fikrimdə dində dəyişiklik eləməyə iqtidarım çatmayacaq. Bu universitet qutarmış adam Nəcəfdən Şərəfdə qutarıb bu adam. Öz onları, tarixi, onun oradakı tarixi böyüklərdə. Bu deyir ki, əhaliyə deyir ki, bunda sözündə çıxmaz. Yığışın hamısı məscidə, gəlin mövzu eləyəcəm. Bunun da sözündən heç kim çıxanmazdı. Hamı yığışır, axşam çağır,
Bu ərəb dilində mövzu eləyir, deyir sizə dəxli yoxdur, mən nə desəm? Siz deyin amin. Sizin başqa işiniz yoxdur. Bu ərəb dilində deyir, nə deyir bunlar amin, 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 amin. Burada bir ərazin kəndindən adam olur, o indi çək yoxdur təzirində. Sonra bunu söz cəmiyyətə deyir, siz nə elədiniz? Deyir, siz nə elədiniz? Nə dedi, bizə nə dedi onu elədikdən? Deyir, o özünə ölüm istəyirdi Allahdan. Şimdi mənim ölüm İmamzadanın yanında olsun. Mənim ölüm da gedib başqa-başqa yerlərdə düşməsin. Bu da biz de demişik o, biz sonra cəmiyyət peşman edir, bay biz niyə bu hərəkət eləmişik? Biz niyə bu işi görmüşük? Gəlir, mənim anam nalırıcı, biz gəldi, hamı da deyir, çatışıb belə bir şey eləyib. İki gün geçdi, üç deyən günü, dörd deyir, üçüdür. Deyir, Hacı Mehdi, mənim vəziyyətim qolaylaşır, gətirin məni. Yığışın başıma da göy sözüm soğumu gəlin vəsəliyib. Yığışdıq deyir, bir saat geçmədi. Hacı Mehdi canını tapşırdı, cəmiyyət də gəldi, həmən gündə şəhər, şəhər, hamısı doldu bu nehrəmə. Hacı Mehdi gedib də və sonra apardılar, İmamzadada qulladılar. Həmən İmamzadanın tarixini də siz bilirsiniz də, mən diplom işimi yazanda universitetdə. Orada bir yerdə rast gəldim ki, İmamzada, İmamzadalar qullanan Seyid Əqil Musadır. Bu İmam Hüseyin Kazım'ın oğludur. Ben de olan məlumata göre, indi belki de başka gördü, bilmirəm. Bu da İmam Hüseyin Kazım'ın oğlu olur. Bunu öləndə Nehrəmi Şəhr deyirmişler. 40 evden ibarət da şəhr varmış. Bu evlər şəhr deyirlər de o. Nehrəm Şəhrində qoyulayın. Başka yeri aparmayın. Həmin İmam Hüseyin Kazım'ın oğlu Seyid Əqil Musa qoyulanıb İmamzadada. İndi də İmamzadanın içərisində onun qəbri qalır. Amma binanın dedi tarixi hardasa, remont tarixi var, remont yəndə təzədən da yeniləşdirməsində. Ancaq binanın bina olmasının tarixi dedi hələlik o elmə yox tapılmır. Çoxdan İmamzada, həmən İmamzada nə vaxt çilib o yoxdur. Bu demək mən bunu Naxçıvanda arxivdən götürmüşəm. Tarixi abidələrin arxivində bu İmamzadə haqqında belə bir şey yazılır. İmamzadəyə ziyarətə çox insanlar gəlir. Gəlir. Hər yerdən gəlirlər. Hər yerdən gəlirlər. Adi günlərdə yoxsa qətl günlərində gəlirlər? Qətl günlərində da heç yer olmur. Adi günlərdə də qurban kəsənlər, gəlib ziyarət edənlər olur. Bəs İmamzadanın başqa tarixindən nə bilirsiniz? Başqa tarixindən deyirəm, orada remontunun tarixi yazılmış. Daha nə deyə bilərəm ki, orada quyulanan adam da bunu yazıblar. Bəsə də başqası bunu yazıblar. Quyulanan adam orada elə açıq yazır ki, orada quyulanan İmam Hüseyin Kazımın oğlu Seyid Əqil Musadır. Ya sizə belə bir sual da verim mən bu zaman. Artıq neçə ildir burada, yəni göz açmışsınız, burada yaşayırsınız. Çində zəbdə olmuşam. Çin Xalq Respublikasında 4 il olmuşam, sonra gəlmişim. Yəni, davamlı olaraq burada yaşamışsınız? Davamlı burada. Buradan adan olmuşam, buranı qutarmışam, Naxçıvan Universitetini qutarmışam, 2 illik müəllimin üstü vardı bax. Burada dərs demişəm. Sonra mənə apardı əsgərliyə, səhətə qaldım orada 4 il. 50-ci illərdə. İndi təklif gəlsəydi ki, məsəl üçün, paytaxtda yaşamaq və yaxud digər ölkədə yaşamaq, yəni başqa qürbətlərdə yaşamaq, yaşayardır. Qürbətdə yox, baytaxtda bəlkə uşaqlarımın səbəbinə gedər, uşaqlarıma görə. Uşaqlarımın... Kənddən ayrılmaq bir qədər asandı olar sizə, kənddən ayrılmaq? Yox, ayrılmaq deyəndə ki, başı ilə bura bir saatlik yoldur. Ancaq sən indi Allah uşaqlarına can sağlığı versin, var. Ancaq uşaqlar da çəkir də, orada iki qız, uşaqlarının hamısı oradadır. Qızlarım da oradadır, onlarım da oradadır, Bakıdadır, Moskvadadırlar olanlarla. Biri oranın perepsikasındadır, məsələ bilirsiniz, Arif. Sahib də orada işləyir. Bakıdadır, adamdaşlar var, hər kisinə. Orada mən gedərdim. İndi niyə getmirəm, bunlar deyirsən, dəvət eləmə, onu deyirlər. Sən deyən faqlar da var. Belə. Sonda bir dənə bir axsaqqal kimi
gurbette yaşayan hem olabilsin hem yaşlılarınız olsun ya gençler olsun yani fark etmez nehremlilere ümumiyyətlə nehremden kenarda yaşayan nehremlilere arzunuz ne olardı? Fark etmez ya Azerbaycan'da veya da ki Rusya'da harla olursa olsun nehremlilere bir arzunuz ne olardı? Hiç olmazsa nehremlere Bakıda, Moskvada işlediği yerlerde faal olmakları, işlediği yerlerinde hükümet erişeceğiz imin. Təhsil almaqları, onların parlamentlərində, ictimai işlərində faal iştirak eləməli, Nehrəmin adını böyütməlisiniz, böyütmələrini arzu edərdim. Çünki Nehrəm belə indi bunu siz dediyiniz kimi nətər eləyirsiniz, siz deyirsiniz, mən də qulaq açıram. Amma görürəm ki, bunun imkanı yoxdur kəndə gəldim. Amma işlədiyi yerdə o öz Azərbaycana xidmət eləsinlər, Azərbaycanın adını doğrulsunlar, Azərbaycanı necə xalq olub Azərbaycanı onlar göstərsinlər başqa millətlərə. Diasporaların tərkibində, təhlikdə, o belə bir söhbət var, deyirlər ki, sən elə şey, qoy deməsinlər, qoy desinlər nə gözəldir Azərbaycan. Elə davransınlar, elə düşünsünlər ki, Azərbaycanın adını yüksəklərə qaldırsınlar. Necəcəli bir Naxçıvanın, bir Azərbaycanın yox, bütün şərq aləminin, bütün dünyada tanınmış ən məşhur yazıçıdır, dramaturqdur, ən güclü jurnalistdir. Bunun felotonlarını oxuyarkən doğrudan da o dövrünün bütün o mənfi cəhətlərini necə tənqid etdiyini duyursan, hiss edirsən. Mirzəcəlinin təhkir elə ölülər əsəri dünyada məşhurdur. Nəinki şərq aləmində. Onun Malla Nəsrəddin adlı jurnalı bir ucu Hindistandan tutmuş, bütün şərq aləmini dolaşmışdır. Mirzəcəllə bu jurnalın çıxarılmasında, onun daha da şöhrətlənməsində əlbəttə Mirzə Ələkbər Sabirin də çox böyük rolu olmuşdur. Mirzəcəli doğrudan da böyük bir dahidir. Hələ bir uşaq vaxtında Mirzəcəlinin qızı Minəvvər xanım Nehrəmdə, bax, gördüyünüz o məktəbdə bizə rus dili dərsi deyərdi. Hələ o zaman biz uşaq ikən hiss edirdik ki, Minəvvər xanım nə qədər mədəni, nə qədər dünya görüşlü. Bizə o atası haqqında söhbətlər aparardı. Doğrudan da bu söhbətlər nə dərəcədə xoşa gəlin, nə dərəcədə tarixi, nə dərəcədə bizim adət ənələrimizi qoruyan söhbətlər olmuşdur. Biz Minəvvər xanımı o zaman ki, müəllimə kimi, həm də böyük yazıçımız Mirzəcəlinin qızı kimi daha çox sevirdik. Daha çox onun dərsindən qalmazdı, oxuyardı. Aksakal, bəs bu qədər, yəni kifayət edər, Nehrəmin tarixi haqqında istəyərim mən, Nehrəm kəndi haqqında danışardır. Nehrəm kəndi, demək ki, çox tarixi bir keçmiş var Nehrəmin. Araşdırmalar göstərir ki, Ərəblər 7-ci əsrdə Azərbaycana gələrkən Nehrəm kəndi varmış. Qədim kənddir. Nehrəm qədim olmağınla bərabər, hətta bunun insanları da
Lap kadimden tutmuş bugüne kadar. Merttir. Bunlar yalan söz danışmazlar. Adaletin, doğruçuluğun taraftarıdırlar. Nehranlılar. Hatta Karagoyunların devrinde, Ağgoyunların devrinde, Səfəvilərin devrinde tarixi mənbələrdə Nehranın adı çəkilir bir yaşayış məntəqəsi kimi. Xüsusən 19-cu əsrdə Nehran daha da böyümüşdür. Xanlıqlar dövründə başqa yerlərdə Nehrana çoxlu tayfalar gəlmişlər. İrandan, Suriyadan, Türkiyədən. İndi də o tayfaların adları ilə keçmişdəki formada qalırlar. Hətta Nehrəmdə deməli Şuşa xanı Pənahəli xanın tayfasından olan adamlar da var. O zaman ki İran şahlığına ki Kərim xan keçəndən sonra Pənahəli xanın tayfasını Bayat elinin Sarıcalı tayfasına gözüm çıxdı yazılır. Və onlar da Zəndin, Kərim xan Zəndin qorxusundan qaçıb gəlib Nehrəmdə məskən salıblar. Nə də yaşayırlar. Elə onlara da indi də Sarıcalı deyirlər. Seçaranlılar var, İrandan gəlmədilər. Asorilər var, İrandan gəlmədilər, iki gəlmədilər. Çoxlu tayfalar var Nehrəmdə. Lakin bu tayfalar həmişə o yaşadıqları, köküb gəldiyi yerləri yox. Müasir dövrdə yaşadıqları kəndi öz doğma kəndləri bildilər. Hətta 1918-ci ildə bu erməni cəlladı Andranik Türkiyədən belə Culfaya gəlir. Culfanı dağıdır, Mərəndi dağıdır, Ələmdarı dağıdır, gəlib Yaycı kəndinə çıxır. İndinin özündə də Yaycıda böyük bir qəbristanlıq var. Hamısı erməni cəlladı Andranikin qırdığı insanlardır. Andranikin dəstəsi gəlib Güznüz kəndində, indiki Keşməbasar kəndində məskən salır. Bizdən bir 4 kilometr aralıdadır. Özü oturur orada, qoşunlarını göndərir Nehranın üstünə. Əvvələ buradan bir haşiyə çıxım ki, Araz sərhəd olandan sonra 1828-ci il Türkmənçay müqaviləsindən sonra İrandan çoxlu erməni köçürülür Azərbaycana. O cümlədən Naxçıvana, Qarabağa, daha çox İrəvan mahalına daha çox köçürülür. Nehrəmə nə qədir eləyirlərsə, Nehrəmlər erməni qəbul eləmirlər. Andranik isə 1918-ci ilin iyun ayında gəlib Nehrəmə hücum eləyir. Lakin Nehrəmlər and içirlər. Nehrəmin o zamanki ahsaqqalları, o zaman da Nehrəmin gözəl ahsaqqalları vardı, indi də var. Nehrəmin ahsaqqalları birinci növbədə cəmaatı yığırlar, İclas aparırlar, deyirlər ki, bir nəfər olsun da belə qadın qismi, kişi qismi erməni əllə geçməməlidir. Birinci növbədə qadınları iki həyətə yığırlar. Biri o zamanki qılava kəndin başçısı Kəbə Muxtarın həyətinə, biri də Hacı Allahverdi həyət deyirlər, o zaman dəvə saxırlar, böyük həyətlərdirlər. Qadınların hamısını doldururlar o həyətlərə, Eşikdən də o zaman sənək deyirdilər, su sənək, su saxsıdan düzəldirdim. Doldururlar neftinə, eşik tərəfdən qoyurlar, düzürlər divarın dibinə. Ey hanım, ermənilər əgər kəndi ala bilsələr, qadınların hamısı odlanmalıdır. Bir nəfər diri qadın ələ geçməməlidir. Və qadınların da o divarların üstünə də keşikçilər qoyurlar ki, Qadın tez ağlayan da,
ağlayan kadını, haray salan kadını güllerle vurur. Kişiler ise əli silah tutan silahlanır. Kəndin o zamanki dini rəhbəri vardı, Hacı Mehdi. Xorasanda dini ali təhsilliydi. Onun gözəl məsləhəti ilə varlılar, qızılların doldururlar meşoklara, o zaman çuval deyirdilər, çuvallara. Gətirirlər, qoyurlar kəndin ortasına. Deyirlər ki, bax, erməninin başı bir dənə onluq qızıl. Bax, erməni biz bu oturduğumuz yerləri gəlib alır. Bax, bu həyətlərdən o yana geçə bilmirlər. Allah buraları. Lakin elə hadisələrin belə qızğın vaxtında, Nehrəm də çox itki verir. Belə qızğın bu vaxtında Kürk ordusu Xəlil Paşanın komandanlığı altında gəlib Naxçıvana çıxır. Buzlaqda bir top atır. Andranik Türkiyənin generalı idi. Orada xəyanət elədiyinə görə qulağın birində kəsmişlər. Elə ona qulağı kəsik Andranik də deyirdilər. Eşidəndə ki, bu topun səsini deyir, bu püç topunun səsidir. Dərhal görür ki, kəndə bata bilmədi. Qoşunun kəsib qaçır dağ yolu ilə gedir çıxır Zəngəzura, Zəngəzurdan da gedir keçdimsə ki Qarabağa, Şuşuya, onu da orada Sultan bəy, Laçınlı Sultan bəy, Şuşanın o zamanki komendantı olan qardaşı Xosrov bəyin köməkliyi ilə onu orada möhkəm qırırlar, ancaq başını atları ilə qaçıb İrana qaça bilir. Oradan da çıxıb getmişdi Parisə. Bax, Nehramlılar belə mərd Nehramlılardırlar. Məsələn, Sovet hökuməti illərində də istər taxıl istehsalında, istər pambıq istehsalında həmişə Nehramlılar birinci gedərdilər. Nehramdan çoxlu tanımış insanlar çıxdı. Çox tanımış insanlar. Qurbətdə yaşayan Nehramlılar da çoxdur. Çoxdur, qurbətdə də yaşayanlar var. Amerika'da, Fransa'da, Pribaltika ölkələri... Tanınmışlardan kimlərə dəst demişiz bu günləri? Tanınmışlardan Əlirzəyev Əli. İqtisad elmləri doktorudur, professordur. Bu, keçən çağırışda Milli Məclisin deputatı da oldu. Ona mən dəst demişəm. Çoxlu zatlara, bu alimlərə. Mən çox dərs demişim bu dəqiqə, onlar da. İndi də bir anım hürmətini saxlayarlar. Gələndə kəndə həmişə gəlib məni gör, bizi də nəyək bir məni bütün müəllimləri gələrlər, görərlər, söhbət eləyərik. Qürbətdə yaşayan Nehramlilərə bir axsaqqal kimi arzunu tepsiyəm. Arzum odur ki, qürbətdə yaşayan Nehramlilərə ki, həmişə vətən haqqında düşünsünlər. Çünki onları boya boşa çatdıran Nehramdır. Nehramın körəyidir, Nehramın suyudur, Nehramın duzudur, Nehramın meyvəsidir. Tərbiyəçiləri də onlara ilk tərbiyəni verən də Nehramlı analarıdır, atalarıdır və Nehramlı qohumlarıdır. Nehramlılardır. Buna görə də onlardan həmişə arzum odur ki, öz doğma vətənlərini, nəinki Nehramı, nəinki Naxçıvan Muxtar Respublikasıdır. Azərbaycanlı harda varsa, qardaşım onlarla dolansınlar, bir-birlərinin orada qədrin bilsinlər. Azərbaycan təəssübini çəksinlər. Əvvələn Nehram nəinki Naxçıvan Muxtar Respublikasının Azərbaycanın böyük kəndlərindən biridir. Nehramdə 15 min nəfər insan yaşayır. Kəndin
keçmiş tarixi ilə indiki tarixini müqayisə elədikdə kənd kökündən dəyişilib. Əgər keçmişdə Cəlil Məmmədquluzadənin dövründə bir xırda uçuq bir binalarda dərs keçirilirdisə, indi müasir dövrdə gözəl 3 mərtəbəli, 2 mərtəbəli binalarda şagirdlərə müəllimlər dərs deyir. Nehramın bu elm sahəsində inkişafı çox böyükdür. Elm adamları Nehramdan çıxıbdır. Elmlər doktoru, elmlər namizədi, bütün sahələrdə ixtisaslar üzrə həkimləri, kənd təsərrüfat işçiləri, müxtəlif demək ziyalılar Nehram kəndində yetişmişdir. Savadsız bir kənd, yəni əhalisi savadsız olan bir kənd müasir dövrdə bayaq dediyim kimi çox yaxşı demək elm sahəsində irəliyə getmişdir. Nehram kəndinin əhalisi əməksevər olub tarixən. Yerləşdiyi ərazi düzənlik və dağlıqdan ibarətdir. Ətraf dağlardır, təpələrdir. Belə bir şəraitdə onlar öz yaşayışlarını normal qura bilmişdilər. Hələ Sovet dövründə kolxoz vaxtı bu insanlar həm heyvandarlığına məşğul olub, kökəri həyat teşvədə keçirməyiblər, daimi yerləri olub, elə Nehramkəndi olub və əkin sahələrini, torpaqları genişləndiriblər. Su çıxmayan torpaqlarda əkin əkməyə başlayıblar. Üzüm bağları salmışdılar, geniş sahələrdə üzüm bağları salıblar. Taxıl zəmiləri vardır, pambıq, bir vaxt pambıq əkilirdi, geniş pambıq sahələri olur. Bir sözlə, Nehram əhalisi həmişə əməksevər, zəhmətkeş xalq olub. Ona görə də onların içərisindən hələ o dövrdə, Sovet dövründə sosialist əməyə qəhrəmanı çıxanlar da olmuşdu. Əliyev Əli sosialist əməyə qəhrəmanı yüksəlmişdir və iki dəfə SSR-i Ali Sovetinə deputat seçilmişdir. Belə əməksevər insanlardan çox saymaq olar. Məsələn, o dövrdə yaxşı pambıq ustaları yetişmişdi. Pambıqçı qadın, o zaman qadınlar çox fəallıq göstərirdilər pambıq yığımında. Zeynəb xala vardı, o çox pambıq yığardı. Cavan qızlar sonra yaxşı məhsul istehsal edirdilər. İrəli gedən briqadirlər vardı, adlı sanlı briqadirlər vardı. Allahverdi Sadiqov, Vəli Eyvazov, bir neçə belə bir qadrları misal göstərmək olar ki, onlar geniş, o dövrdə yaxşı kənd təsərrüfat məhsulları götürüb dövlətə təhvil verirdilər. Kəndimizdə rəhbər işlərdə Nehramlılardan həm Respublikanın, həm də rayonun rəhbər işlərindən, rəhbər işlərdə işləyən adamlar da çıxmışdı. Respublika prokuroru o dövrdə Nehramlı idi. Nağı Qəhrəmanov. Rəhmətə gediblər bunların əksəriyyəti. Raykomun birinci katibi, Qafar Hagiyev Raykomun birinci katibi idi. Nehram kəndində doğulub, atası, anası, hamısı Nehramlı idi. Mənim atam, o biraz təvazökarlıqdan uzaq olsa da deməliyəm, atam 37-ci ildə heç bir günah olmadan həbs olunub. O dövrdə Raykom Komsomolun birinci katibi olub, Naxçıvan şəhərin. Şəhərdən Raykom Komsomolun birinci katibi olub və müxtəlif vəzifələrdə olub. O 37-ci ildə həbs olunub, gedib 20 il vətəndən uzaqlarda qalıb. 57-ci ildə kəndə dönüb gəlib, qayıdıb, bəraat alıb, partiya yenidən Sovet İttifaqı Komünist Partiyasına bərpa olunub və
Bu Nehrem kendinde evvelce de kolhoz sadri işleyip bir 6 ay. Yeniden burada kolhoz sadri işledi. 3 yıl kolhoz sadri oldu. Naxçıvan Muxtar Respublikasına deputat seçilmişti. O zaman oradan qayıdıb gələndən sonra da o öz fəaliyyətini davam etdirə bilmişdi. Adı nədir? Cəfərqulu Həsənov. Cəfərqulu Həsənov Həsənovlu. Ondan sonra Eylaz oğlu İbrahim var idi burada, o da qalxoz sədri olmuşdu. Ümumiyyətlə kəndimizdə demək istəyirəm ki, bizdə həmişə əhali öz zəhməti ilə şöhrət qazanmışdı. Mən Nehrəmlilərə, o kənarda olanlara bir arzumu bildirirəm ki, onlar hər yerdə Nehrəmli olmalarını hiss eləsinlər. Nehrəm cəmiyyətinin belə bir qüruru var ki, onlar çox təsibkeş adamdılar, çox təsibkeş insanlardılar. Orada bilməlidirlər ki, bunlar Nehrəmi təmsil edirlər. Orada hər sahədə nümunəvi olmağı arzu edirəm. Yəni, nə işdə işləyirsə, tələbədirsə oxuduğu məktəbdə, oxuduğu institutda elə oxusun, elə otursun, elə nizamlı, intizamlı ki, doğrudan da Nehrəmli kimi olsun. Çünki Nehrəmlilərdə bir işə məsuliyyət, o işlə, oxuduğu məktəbə hürmət və bu qürurları saxlamağı onlardan arzu edirəm. Bir də ki, heç vədə onlar onsun da unutmazlar, kəndi unutmasınlar. Onlar yay vaxtları məzuniyyətə çıxanda həmişə gəlirlər, gedirlər. Bu əhali ilə, yerli əhali ilə, öz qohumları ilə müntəzəm təmasda olurlar. Və arzu olur ki, həmişə kəndimizi yaddan çıxarmasınlar, necə də çıxarmırlar. Bundan sonra da daha yaxın olsun kəndi ilə, əhali ilə və öz işlərini də həmişə yüksək səviyyədə görsünlər ki, kəndimizin adı biraz da yüksək. Götürəndə çox qədim tarixə malik olan bir kənddir. Yəni bunun ən çox mən kitablardan oxumuşam, yaşı olsa 250-yə yaxın yaşı var. 250-yə yaxın yaşı var. Yəni 2 əsr yarım yaşı var Nehrəmin. Nehrəm əvvəlcə balaca bir kənd olub, yəni heyvandarlıq üçün əlverişli sahə olduğuna görə İrandan gələn bir sıra tayfalar, yəni Seçranlılar tayfası, Sarıcalılar tayfası, başqa tayfalar gəlib burada məşğullaşıblar, heyvandarlıqla məşğullaşıblar. Çünki Nehrəmin təbii şəraiti elədir ki, burada heyvandarlıqdan, əkinçilikdən başqa bir şey, yəni meyvə, bitkilər başqa bir şeylə yetirmir. Yəni burada nar olmur, yəni üçün soyuq apar, üzümçülük olmur. Ancaq burada əkinçilik, heyvandarlıq bir də yonca əkməklə məşğul oldular. Sonra arta da Nehrəm müasir dövrdə Muxtar Respublikanın ən böyük kəndlərinə çevrilmişdi. Haliyyətdə 14 minə yaxın əhalisi var Nehrəmin. Nehrəm Naxçıvan Muxtar Respublikasında ən çox sayılan, hörmətlə adı çəkilən kəndlərdən biridir. Eyni zamanda Nehrəmdə olan ziyalıların sayı Respublikada olan ən tanınmış ziyalılar Nehrəmdə olan ziyalılar. Yəni Nehrəm Naxçıvan Muxtar Respublikası olan həkim kadrlarının demək olar ki 70%-ni Nehrəmlə təhsil edirlər. Nehrəmdə görkəmli pedagog müəllimlər, Nehrəmdə müxtəlif ixtisaslı sahibləri, mədəni işçiləri var. Yəni bütün sahələrdən Nehrəmdə sabahçılar var ki, xalqımızı xidmətə dayanıb səmərəli fəaliyyətlərini göstərirlər. Cəlil Mamakuzan Xatirə Muzeyinə Respublikamızın ən tanınmış görkəmli adamları gəliblər, müzeyə tanış olublar. Yəni bunların bura gəlməsi əsas məqsəd olur ki, onlar Cəlil Mamakuzadan işığına gəliblər, Cəlil Mamakuzan sevgisinə gəliblər. Yəni Cəlil Mamakuzada dövrünün, yəni zamanın aktualdır. Yəni o qədər görkəmli yazıcı olub, dramatik olub, nasır olub. Yəni ədəbi janrda bütün sahələrdə qələmi sınağı güclə nəsər edilib. Buna görə də bax burada Budaq-Budaqov gəlir, Yaşar Qarayev gəlir, Bakir Nəziyev, Zəlimxan Yağub, dövrümüzün İranın konsulu gəlir, Türkiyənin səfiri gəlib bura. Amerikada demək Xarici İşlər Nazirində İqtisadiyyat Siyasət Şöbəsi üzrə baş müşavir Klara Şayqo bura gəlib. Əli Əlizeyev gəlib, əməkdə müxadimi.
Milli Məclisimizin sədri hörmətli Vasif müəllim dəfələrlə bura gəlib. Yəni onun qarşı sahəsində, onun mədəniyyətlər gəlməmək üzərində göstərdiyi qarşı sahəsində bax gördüyünüz bu müzeyi yaxın zamanlarda əsası təmir edib ədəbiyyat sevərlərin ixtiyarına vermişdir. Bir göz oxşar. Ona görə də fürsətdən istifadə etmə rəhbərliyimizə dərin səmimi minnətdarlığımı bildirirəm ki, belə qarşı göstərərək göstər. Yerəmdən bir sürü ziyalılar var ki, bu dəqiqə nəinki müxtəlif çıxardı. Eyni zamanda Azərbaycanın paytaxtı Bakı şəhərində respublikamızı gözəl təmsil edirlər. Bunlar öz işləri ilə orada özlərinə hörmət qazanırlar. Bunlardan mən götürə bilirəm, sadəcə olaraq, məsələn, deyə bilirəm, Nazim müəllim deyə bilirəm, hamının yaş tanıdır. Xarici ölkələrlə Azərbaycan yaşayan, xarici ölkələrdə yaşayan Azərbaycanlı iş üzrə komitənin sədridir. O tez-tez Nehrəmə gəlir, hətta bizim müzeyə gəlib mənim yaxın tanışımdır. Müzeyə baxıb öz qiymətli tövsiyələrini verib, yaxından köməkli göstərib. Qardaşım Hacı İbrahim, Bakıda yaşayan iş adamıdır, görkəmli iş adamıdır. O da öz köməyini Nehrəmə nəsil gəlmək. Nehrəmə ona minnətdar bilər ki, su xərci çəkib. Nehrəmdən İspanya suya tələbat çox olduğuna görə azdır. Su xərci çəkib. Nehrəmdə bir sıra məsiz binaların inşa edib, tikib yenidən, bir sırasını əsas sürətlə təmir edib. Nehrəmdən Əmirzeyev Əli var. Əməkdar elmi xadimi, İqtisad elmləri doktorudur, Milli Məclisin keçən çağırış üzvü olmuşdur. Yenə o da Nehrəmli, Nehrəm fəxridir. Prezident aparatımızda Süleyman müəllim işləyir, Ümumi Şöbə müdürüdür. O da Nehrəmlərə diqqətlə qayğı ilə yanaşır, lazım olan tövsiyələrini verir, köməkli göstərir. Ümumiyyətlə, Nehrəmdə yaşayan bütün ziyalılarımıza mən Bakıda fəaliyyət göstərənlər öz dərin minnətdarlığımı bildirirəm. Onlar bir anda olsun Nehrəmlə əlaqələrini kəsmirlər, çünki bu torpaqda böyüyüb boya başa çatdılar, bu torpağın suyundan içdilər. Bu torpaqda yaşayan adam, bu torpaqda valideynlər onların, bu torpaqda atalanları yaşayır. Ona görə də bu torpaq onlar üçün əzizdir. Tez-tez Nehrəmlə əlaqə saxlayırlar, məktəblərimizə gedirlər, ziyalılarla maraqlanırlar. Lazım olan köməklər göstərirlər.